Zəhərlənmə diaqnozu ilə dünən Göygöl rayon mərkəzi xəstəxanasına yerləşdirilən az yaşlıların həyatı üçün təhlükə yoxdur. Xatırladaq ki, hadisə dünən rayonun Heydər Əliyev prospektində yerləşən evlərin birində qeydə alınıb. Belə ki, 10-12 yaşlı qızlar saçlarında bit olduğu üçün malqaranın dezinfeksiyasında istifadə edilən kimyəvi preparatı saçlarına vurublar və zəhərləniblər. Ətraflı Aybəniz Məhərrəmova danışacaq. Göygöl rayonunda 4 nəfər az yaşlı ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. Müayinələr zamanı uşaqların zəhərləndiyi məlum olub. Yaxınlarının bildirdiyinə görə qızların başında bit olduğundan malqara üçün istifadə edilən heyvan mənşəli ağır toksiki tərkibə malik dərmandan istifadə edilib. Yəni uşaqların saçına çəkilən dərman preparatı ağır fəsada yol açmaqla az yaşlıları xəstəxanalıq edib. Onlar 2016-cı il təvəllüdlü Aysu Məmmədova, onun həmyaşıdı Məryəm Hacıyeva Gəncə şəhər Abbas Səhət adına bir sayda şəhər xəstəxanasına, 2011-ci il təvəllüdlü Şərqiyə Rüstəmova və 2010-cu il təvəllüdlü Könül Hacıyeva zəhərlənmə diaqnozu ilə Göygöl rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Vəziyyətləri ağır olduğu üçün bir nəfər axşam saatlarında, digər 3 nəfər isə səhər saatlarında Bakıdakı kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə gətirilib. Toksikologiya şöbəsinin müdiri Azər Maksudovun reala verdiyi məlumata görə hazırda onların vəziyyəti orta ağır qiymətləndirilir. İndi hal-hazırda həkimlərin nəzarəti altındadırlar. Lazım olan bu müayinələr olunub, toksiki kimyəvi laboratoriya göndərilib, təsdiqini tapıb və hal-hazırda vəziyyətdə orta ağır kimi qiymətləndirilir. Dediyim kimi, həyatlarına heç bir hal-hazırda belə ki, təhlükə yoxdur. Amma fəsadlaşmış vəziyyətdir, onu da nəzərə alaraq həkim peşəkarlar tərəfindən indi nəzarətdədirlər və qalan müayinə və müalicələr hamısı həyata keçirilir. Həkim toksikoloq bildirdi ki, dərman bədənə dəri vasitəsi ilə nüfuz edib. Bu dərman vasitəsi ağır toksiki təsirə malik olduğundan insanlar üçün istifadə edilməsi çox təhlükəlidir. Sadəcə az yaşlıların xəstəxanaya çatdırılması ilə onları ölümün pəncəsindən qoparmaq mümkün olub.